Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Prezident İlham Əliyev Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsi sədrinə birinci müavin təyin edib. Prezidentin verdiyi sərəncamla bu şəxs Şahin Soltanoğlu Bağırovdur, baxmayaraq ki, Bağırovun müavinlik edəcəyi sədri yoxdur. Bir başqa sənədlə isə Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin sədri təyin olunana dək bu vəzifəni müvəqqəti olaraq elə Şahin Soltanoğlu Bağırov özü icra edəcək. Prezidentin Gömrük Komitəsi sədrinin səlahiyyətlərini həvalə etdiyi general kimdir? Belə ki, Şahin Soltanoğlu Bağırov 12 yanvar 1965-ci ildə anadan olub. 1986-cı ildə Voronej Dövlət Universitetinin İqtisadiyyat Fakültəsini bitirdikdən sonra Azərbaycan Respublikasının Aqrar Sənaye Kompleks Sistemində çalışıb. 1992-ci ildən gömrük orqanlarında fəaliyyətə başlayıb və Bakı Baş Gömrük İdarəsinin inspektoru, Əli Bayramlı Gömrük Postunun rəisi, Gömrük Nəzarətinin Təşkili Baş İdarəsində, Daxili Təhlükəsizlik İdarəsində, Gömrük Nəzarətinin Təşkili Baş İdarəsinin rəisi müavini və sonradan həmin idarənin rəisi vəzifəsində çalışıb. Şahin Bağırov 2003-cü ildə Rusiya Gömrük Akademiyasının Gömrük İşi Fakültəsini bitirib və 2004-cü ildə həmin akademiyanın aspiranturasını bitirərək İqtisad Elmləri namizədi dərəcəsinə yiyələnib 2013-cü ilin yanvarında Dövlət Gömrük Komitəsi sədrinin müavin kimi çalışıb. 2018-ci ilin iyun ayında tutduğu vəzifədən azad edilib. 2014-cü ildə prezidentin müvafiq sərəncamı ilə ona gömrük xidməti general-leytinantı rütbəsi verilib. Generalların həbsi və sədr Səfər Mehdiyevin işdən uzaqlaşdırılmasına baxmayaraq, Dövlət Gömrük Komitəsində yoxlamalar davam etdirilir. Baku Postun verdiyi məlumata görə sözü gedən audit yoxlaması Dövlət Gömrük Komitəsində aparılan ilk əməliyyatdan sonra başlayıb. Məlumata görə indiyə qədər aparılan yoxlamalar nəticəsində komitədə ciddi qanun pozuntuları aşkarlanıb. Yoxlama bitdikdən sonra Baş Prokurorluqda müvafiq cinayət işinin açılacağı gözlənilir. Bu cinayət işi çərçivəsində yeni həbslərin olacağı da istisna edilmir. Yoxlamalarla bağlı Hesablama Palatasının verdiyi məlumata görə Dövlət Gömrük Komitəsinin Azər Terminal Kompleks Birliyi üzrə dövlət vəsaitlərinin və əmlakının idarə olunmasının auditinə dair kənar dövlət maliyyə nəzarəti tədbiri ilə bağlı hüquq mühafizə orqanının müraciət əsasında auditə başlanması qərarı alınıb. Hazırda araşdırmalar davam etdirilir. Baş Prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsində 2021-2022-ci ilin birinci yarısında Mədəniyyət Nazirliyinin müraciəti əsasında 11 halda araşdırma işinə start verilib. Bunlar Bakı, Bərdə, Şamaxı, Ağcabədi və Kürdəmir rayonları ərazisində yerləşən mədəniyyət müəssisələrinin rəhbər vəzifəli şəxslərinin əsasən dələduzluq, mənimsəmə və israf etmə, rüşvət alma, vəzifə səlahiyyətlərinə sui-istifadə və vəzifə saxtakarlığı cinayətləri törətmələri faktlarına dair 8 cinayət işi başlanılıb. Bunlardan 4 şəxs barəsində 4 cinayət işi baxılması üçün aidiyyəti üzrə məhkəmələrə göndərilib, 1 cinayət işi üzrə dövlətə vurulmuş zərərin ödənilməsi təmin edildiyindən icraatda xitam verilib, 3 cinayət işi üzrə isə hazırda istintaq davam etdirilir. Törədilmiş qanuna zidd əməllər nəticəsində dövlət büdcəsinə vurulmuş 1 milyon 870 min manat zərərin 917 min manat hissəsinin istintaq dövründə ödənilməsi təmin edilib. Zərərin qalan hissəsinin ödənilməsi istiqamətində zəruri istintaq hərəkətləri davam etdirilir. Prokurorluqdan verilən məlumata görə araşdırma zamanı Mədəniyyət Nazirliyi tərəfindən təmin edilmiş materiallarda 4 müəssisə ilə bağlı cinayət işinin başlanması üçün kifayət qədər əsaslar müəyyən edilməyib. Qanun pozuntularının onları doğuran səbəb və şəraitin aradan qaldırılmasına dair 5 təqdimat göndərilib. 2 nəfər şəxsə münasibətdə qanun pozuntularından çəkindirmək məqsədi ilə prokuror tərəfindən xəbərdarlıq elan edilib.
Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta və Təbib birgə məlumatı yayıblar. Məlumatda deyilir ki, Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə ötən həftə ərzində qlobal olaraq koronavirus infeksiyasına yoluxma halları artmaqdadır. Üst dünyada müşahidə olunan yüksək artım fonunda qapalı məkanlarda maskalardan istifadə etməyi və gigiyena qaydalarına əməl olunmasını tövsiyə edir. Ölkəmizin səhiyyə qurumları vətəndaşlarımıza qapalı məkanlarda tibbi maskaların taxılmasını, sosial məsafənin gözlənilməsini, təmasların azaldılmasını, respirator gigiyena qaydalarına əməl olunmasını təkidlə tövsiyə edir. Bəyanatda bildirilib ki, Azərbaycanda da son günlər COVID-19 infeksiyasının yayılması ilə əlaqədar negativ dinamika izlənilir. Yoluxanların sayında artım və yoluxan şəxslərin sağalmalarla nisbətdə üstünlük təşkil etməsi müşahidə olunur. Anama 24 ildə aşkarlanan minaların sayını açıqlayıb. Qurumdan verilən məlumata görə 24 il müddətində 70.437,9 hektar ərazidən 845.180 ədəd mina və partlamamış hərbi sursat aşkar edilib. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen iyulun 18-də Azərbaycana səfərə gəlib. Azərtacın verdiyi məlumata görə Azərbaycan Respublikasının və Avropa İttifaqının bayraqlarının dalğalandığı Heydər Əliyev beynəlxalq aeroportunda qonağın şərəfinə fəxri qaravul dəstəsi düzülüb. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen havalimanında Xarici İşlər Naziri Ceyhun Bayramov, Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri səfir Peter Mikhalko, ölkəmizin Belçika Krallığındakı səfir Vagif Sadığı və digər rəsmi şəxslər qarşılayıblar. Səfər çərçivəsində Ursula von der Leyen'in Prezident İlham Əliyevlə Energetika Naziri Pərviz Şahbazovla və SOKAR Prezidenti vəzifəsini icra edən Rövşən Nəcəfovla görüşləri planlaşdırılır. Ukraynada gedən ağır döyüşlərdə azərbaycanlı teleaparıcı həlak olub. Bu, Kərim Qulamovdur. Yaxınlarının Facebookda paylaşdığı məlumata görə, Kərim Qulamov Ukraynanın Obuxov şəhərində doğulub, son bir neçə ili isə İrpin şəhərində yaşayıb. 35 yaşlı Kərim Ukraynanın M1 musiqi telekanalının aparıcısı olub. Müharibə başlayandan sonra isə o, ordu sıralarında könüllü olaraq Rusiyaya qarşı döyüşüb. Və sonda iyulun 19-na gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək, arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 23-27, gündüz 31-36, Bakıda gecə 25-27, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 55-60% olacaq. Azərbaycan rayonlarında da hava sabah yağmursuz olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 22-27, gündüz 36-41, bəzi yerlərdə temperatur 43 dərəcəyə də qalxacaq. Dağlarda isə gecə 10-15, gündüz 27-32 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.